Cümləniz mübarək olsun əziz müsəlmanlar. İlahi, hədisi qüdsidə öz rəsuluna buyurmusan ki, mən bir qulumu sevdiyim an, onun danışan dili, tutan əli, eşidən qulağı, görən gözü olaram. İlahi, məni öncə öz sevginə layiq et. Sonra qəlbimi sənə sevgi yolunda sabit tut. İlahi, tutan əlim ol ki, əllərim səndən başqasına açılmasın. Danışan dilim ol ki, dilim sənin zikrindən qafil olmasın. Eşidən qulağım ol ki, qulağım sənin pıçıltından başqa səs eşitməsin. Görən gözüm ol ki, gözlərim səndən başqasına şahid olmasın. Amin, ya vahid, amin.